Yenə də mən yenə də sizin rəhiməniz yenidən görüşsə gəlmişəm. Ola bilsin üzümü görməyəsiniz bu videoda. Saçıma qulluqdan danışacağım. Bilirsiniz ki, mənim saçlarımı... Mən ümumiyyətlə bu tipdə qulluq edirdim. Amma saçlarımı Gültac xanım nə tər yandırdısa, saç yanıqlarından özü Gültac olduğu halda saçımda yanıq tacı yarattı. Tələbələrinin vasitəsilə ona görə daha da qulluğu artırmaq məcburiyyətində qaldım. Amla yağı mağazalarda var. Online da çox baha satırlar. 4-5 manatdan artıq deyil. Və Taramira Oil. Taramira yağı. Taramiranı mən şampuna da qatıram. Saç diblərini qəşəng-qəşəng çıxardır. Uzanmasına kömək olur. Düzdür, mənim uzanmayla elə bir problemim yoxdur. İkisini qatıram. Və həftədə bir dəfə saç diblərinə və saç uzununa olaraq yəni bir dənə qab götürürəm. Pulverizatorla bir qabım var. Onun içində qarışdırıram. Və onu bütünlüklə belə bir qaba tökürəm, qarışdırıram. İstədiyiniz pulverizatorla qab götürə bilərsiniz. İstədiyiniz boşalmış yağ qabı götürə bilərsiniz. Saç diblərinə və bütün saç boyuna tətbiq edirəm. Saçları canlandırır, saçları qidalandırır, saç diblərini uzadır. Düzdür, peeling şampunum yoxdur, gərək bir dənə də peeling şampun alım. Bu mənim həftədə bir dəfə elədiyim saçlara qayğıdır. İndi digər yağı göstərəcəm. Və dünən də storylərdə demişdim. Nikotinova kislata, nikotin turşusu var. Tübikdə olanı 7-8 manat apteklərdən tapa bilərsiniz. Alırsınız. Üzərində də yazıb, hər 3-4 gündən bir 14 dəfə edirsiniz. Saç diblərinə və saç boyuna, saç diblərinə, istəğfurullah, saç diblərinə və sonra 3 ay dayandıqdan sonra yenidən o nikotin turşusunu alıb davam etdirirsiniz. Və yaxud başqa bir variant, bir xanım demişdi ki, onu bir ay vaxt hər gün edir və bir aydan sonra bir də edir və yaxud da ki, gündə bir ampula baş diblərinə tətbiq edir. Amma mən üzərində olan kimi eləmişdim. Sadəcə qutardığı üçün indi onu göstərə bilmərəm. İnstagramımda var. Nikotinova kislata, İnstagramımda var. Tübikdadır. Yəni, apteklərdə tübik formasında nikotinova kislata. Mən Rusiya Ukrayna istehsal olduğu üçün, məncə Rusiyada Rusça yazılıbdır. Deyirsiniz, sizə onu verirlər. Yəni, mən sizə yalnız öz deyirəm. Onu mən belə, bunu bir həftədə bir dəfə edirəm, dediyim kimi, saç diblərimə və saç uzununa 1-2 saat saxlayıram. Bundan əlavə, əgər mən saçlarımı saraldıramsa, ümumiyyətlə mənim şey eləyirdim, mənə bir xanım demişdi və saraltdıqdan sonra kraska rəng qoyanda və yaxud saraltmadan rəng qoyanda öncədən saçlarımı, siz dərinizin altında olan yağları qarışdıraq, saçlarınızı saç diblərinə və saç boyu uzununa tətbiq edərək, 1-2 saat saxlayıb, sonra saralda bilərsiniz. Saraltıqdan sonra qurudub, yenə eyni prosesi edib, rəng qoya bilərsiniz. Və yaxud saraltmışsınız, rəng qoyursunuz, o prosesi edə bilərsiniz. Əminəm ki, aydın izah elədir. Mənim başımda yanıqdan, tələbələri vasitəsilə tac yaratmamışdan öncə, baxmayaraq, saçım sarı idi, haradasa yanıq idi, pırıl-pırıl yanırdınız. Sağ olsun, dırnaq arası Gültac xanım adına uyğun olaraq tac yaratdı, amma güllərdən yox, yanıq saçlardan. Hələ bir boynuna da almadı, yəni azacıq da olsa vicdan olsaydı, deyəldi Rəhmə xanım, mən yandırmışam, günahlı sayın, gəlin həftədə bir dəfə, iki dəfə mən sizin başınıza, saçınıza baxım edim, saçlarınızı bərpa eləmi, yox, sizlə danışırsınız. Reklamı oldu, anti-reklam, botoksı super eləmişdi, botoksdan, hətta dedi ki, səndən də çox kası olandan mənə adam, onlar gəlmədi, səndən mənə adam gəldi, izləyici gəldi, yəni ki, potensial müştəri gəldi, indi reklamım, anti-reklam olar, ağı başına gələr, amma çətin. Bu kakos yağıdır. Nə cevizi deyirlər buna, türklər? Kokonut yağı, kokonut oil. Hemani şirkətindir. Bunun başqa şirkətlərin, başqa brendlərdən olanı da olur. Mağazalarda 6-8 manat arasıdır. Onlaynlar baha satır, amma pulunuz çox düşübsə, orijinal adı ilə, orijinal adı ilə daha baha ala bilərsiniz. Yəni, Hemani şirkətidir, kokonut oil. Bundan 1-2 qaşıq götürürsünüz, əridirsiniz. Sonra saçlarınızın uzunluğuna, dibinə yaxşı-yaxşı tətbiq edirsiniz. Sonra bir kulok paket götürürsünüz, polietilin paket, başınıza qoyursunuz. Üzərindən də havluyla, dəsmalla bağlayırsınız. Onu da minimum 1 saat başınızda saxlayıb, yuyursunuz.
Saçları parlaqlandırır, qidalandırır, gözəl baxım edir. Yəni mən dediyim məhsullar çox ucuzdur. Bir dəfə baxıma hər hansı bir ucuzdu maskanı, baha maska ilə adının altında salonlarda başınıza verəcəyiniz pulu verin, bir dəfəlik bütün bu ləvazimatları alın, bir neçə ay özünüz üçün ucuz-ucuz istifadə edin. Yox pulunuz artıq düşübsə, yenə də paşa könlünüz bilir. Keratinli saçlar üçün belə bir professional şampun botoksdur. Botoks effekti verir. Mağazalardan 6-7 manata əldə edə bilərsiniz. Daha baha əldə etmək mənası yoxdur. Orijinaldır. Yenə də deyirəm, bir çox online və yaxud qida mağazinlər siz orijinal adı altında, yox o orijinal deyil, bu orijinaldır və yaxud da ki, bəzi salonlar, mən şey bilməyən şampunları 60-70 manata sata bilər, bəlkə də bunu alıb sata bilər. Mən sizə deyirəm, 6-7 manatda hansı mağazalardandır? Vloglarımı izləsəz, hansını hardan aldığımı çox gözəl görəcəksiniz. Təmbəllər üçün deyirəm, hansı mağazadan aldığınızı qeyd edin. Qeyd etmirəm, mən mağaza adını vlogda qeyd etdimsə etdim, etmədimsə pulsuz reklam olsun deyə qeyd etmirəm, mən buyam. Mağaza özünüzü bir qədər tərif edirsiniz, mağazalara baxırsınız, qiymətləri də təqribən deyirəm sizə. Demək, məcburiyyətində deyiləm qiyməti, amma yenə də olsun, böyüklük məndə qalsın deyirəm. Botoks. Sulfat istifadə edə bilərsiniz. Mən ilk dəfədən çox razı qaldım şampundur. Keratinli saçlar üçün xüsusilə məsləhətdən Botoks Hair Mask. Bu da sulfatsızdır. Başınıza, saçlarınızı yuduqdan sonra başınıza tətbiq edirsiniz. Saç tipi və saç boyu 5-7-10 dəqiqə saxlayırsınız. 20 dəqiqə saxlasanız daha çox olar. Nəmləndirir saçları, botoks effekti həqiqətən verir. Bunun da qiyməti 6 manatdır. Hansı mağazalardan almışsınız suallarını cavabsız qoyacağam. Və pozacağım video YouTube-un altında, çünki mən cavabsız qoymağı xoşlamıram. Yəni ki, yenə də deyirəm, mən vloglarımı izləsəz, hansını hardan aldığımı əksərən biləcəksiniz. Amma belə heç kimi reklam etmirəm, ödənirsiniz. Paşa könlüm belə istəyir. Sadəcə sizə xeyirli olsun. Bunun da ilk dəfə, bunun haqqında hətta posta var məndə. Bəli, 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 posta baxa bilərsiniz. Yəni, ilk dəfədən çox razı qalmışam, bütün məhsulları öz puluma almışam. Val firmasını bir çoxlarınız tanıyır, Türkiyənin firmasıdır. Bu, keratin. Keratinli saçlar, çünki maskanı yuduqdan sonra bunu balzam kimi saçlarınıza tətbiq edirsiniz, saç diblərinə etmirsiniz, saç uzunluğu boyu. Keratinli saçlar üçün də gördüyünüz kimi tuz, paraben, sulfat içirməz, saç sütü, hey, keratin mix. 24-25 manata mağazalardan tapasın. Yuduqdan sonra alınan olduqda saç diblərinə toxunmadan saç uzunluğu biz azacıq belə bir tık əlinizə bir tık iki tık edib əllərinizi bir-birinə ovuşdurub saç uzunu boyu bu yağı tətbiq edə bilərsiniz. Görürsünüz, qiyməti qalıb 11-10. Belə deyək, 12-13 manat arası. 11 manat neçə qəpiyə olur? Marketlərdən, mağazalardan əldə edə bilərsiniz. Komplimentin sprey termaza işitdə saçlarınızı çalışın özünüz qurudun. Öz-özünə, öz yolu ilə qurusun. Havlu ilə bir qədər saxladıqdan sonra dəsmalın açırsınız, quruyur. Uqlatqa eləyirsinizsə, qurudursunuzsa, öncə bu büdcə uyğundur. 10 manatdan almayın heç yandan. 6-8 manat arası olmalıdır. Mağazalarda var bir Rusiya brendidir. Saçlarınıza bunu fıskırdırsınız. Daha sonra uqlatqanızı, saç düzümünüzü edirsiniz. Saçınızı qurudursunuz, saç düzümünüzü edirsiniz. Düzdür, keratinli saçlara heç bir ployqalar, yəni ütülər, maşalar tətbiq etmək olmaz. Amma keratinli deyilsəm, ütü maşa tətbiq etməmişdən qabaq da bunu edirsiniz ki, saçlarınız zədə, çox da zədə görməsin. Məndən bu qədər, videomuz bitdi. Siz də sevdiyimi unutmayın.